Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио. Учебники. Азербайджан тарихи. 5-ci sinif. Azərbaycan müasir dövrdə. Paraqraf 48. Lütfi Rəhimoğlu Ələsgərzadə. Xalqımız zaman-zaman dünya elminə, ədəbiyyatına və incəsənətinə çox böyük alimlər, şairlər, incəsənət adamları vermişdir. Belə alimlərdən biri də Lütfizadədir. Lütfi Ələsgərzadə 1921-ci ildə Bakıda anadan olmuş və ilk təhsilini də burada almışdır. 1931-ci ildə Lütfi Gilin ailəsi İrana köçür. Tehran Universitetinin elektrik mühəndisliyi fakültəsini bitirib Amerika Birləşmiş Ştatlarına gedir. Kompüter bütün həyatımıza, təhsilimizə, elmimizə, təsərrüfatımıza möhkəm sürətlə daxil olmuşdur. Lütfizadə kompüterlərin yeni nəslini hazırlayan, bir sözlə onları süni insana çevirməyə bacaran alimdir. Lütfizadəyə qədər elmdə belə bir baxış hökmran idi. Konkret olaraq ağ ağdır, qara da qara. Doğru doğrudur, yalan da yalan. Düzgün olan hər şey dəqiqdir. Lütfizadə isə sübut etdi ki, bizim fikirlərimiz, düşüncələrimiz tam dəqiq deyil. Tam ağ və tam qara rəng yoxdur. Ağ və qara rənglərin başqa çalarları da var. Eləcə də tam yalan və tam doğru da yoxdur. Məsələn, bir neçə buğda dənəsi ilə buğda ambarını götürək. Hər ikisi bir dənə buğdadan çoxdur. Yəni, bir neçə buğda da bir buğda dənəsindən çoxdur. Ambardakılar da. Lakin hər iki çoxluq arasında bərabərlik yoxdur. Bunların bir-birindən nə qədər çox və ya az olmasını da bilmirik. Buna əsasən də Lütfizadə qeyri-dəqiqlik fikrini irəli sürdü. Lütfizadəyə qədər danışıqda doğru ilə yalan belə qiymətləndirilirdi. Düzdür, tamamilə doğrudur, çox doğrudur, biraz düzdür, yalandır, tamamilə yalandır, səhvdir, uydurmadır və s. Ancaq bu cür qiymətləndirmədən elmdə istifadə edilmirdi. Belə qiymətləndirmədən elmdə ilk dəfə məhz bizim həmvətənimiz Lütfizadə istifadə etdi. Bu cür qiymətləndirmə həyatı, dünyanı daha düzgün, dəqiq olduğu kimi başa düşməyə kömək edirdi. Beləliklə, o, həyatı, dünyanı, kainatı dərk etməyin yeni yolunu göstərdi, kəşf etdi. Bu isə dünyaya yeni elmi baxış adlanır. Beləliklə, Lütfizadə elmdə çevriliş etdi. Lütfizadənin elmi kəşflərindən birinci olaraq Yaponiya firmalarında, sənaye şirkətlərində istifadə olundu. Onun kəşfi əsasında Yaponiyada paltar yuyan maşınlar, fotoaparatlar, rəngli televizorlar və s. istehsal olundu. Bu aparatların cihazların hər birində müəyyən işi görmək üçün düyməni basmaq kifayətdir. Məsələn, paltar yuyan maşındakı düyməni basmaqla paltardakı ləkə tapılır. Ona uyğun dərman buraxılır və paltarın yulması başa çatır. Beləliklə, insanın uzun müddət ərzində görə biləcəyi işi ağıllı maşın az vaxt içərisində görür. Lütfizadənin kəşflərindən böyük elmi əhəmiyyətinə görə ona Yaponiyanın elm sahəsində ən yüksək mükafatı verildi. Amerika Birləşmiş Ştatlarının kosmosu öyrənən proqramları da Lütfizadənin yeni elmi kəşfləri əsasında hazırlanır. Bu isə dünyanı, kainatı daha dərindən, daha yaxşı öyrənməyə imkan verəcək. 21-ci yüzillikdə elə ağıllı maşınlar yaradılacaq ki, onlar insan kimi, insana yaxın səviyyədə düşünə biləcək. Kosmosu öyrənən aparatların özləri də yaxın gələcəkdə fikirlə idarə olunacaq. Hətta kosmosa uçan gəmini idarə etmək üçün adamın gəmidə olmasına ehtiyac qalmayacaq. Lütfizadə dünya idarə etmə elminə də böyük töhvə vermişdir. Dünyanın qabaqcıl ölkələri indi alimin bu kəşfindən istifadə edirlər. Lütfizadənin kəşfi əsasında işləyən kompüterlər rəqəmlərlə, şifrələrlə yox, sözlərlə, cümlələrlə idarə olunur. Yəni qatar, avtomobil, avtomatik idarə olunur. Onu elektron robot idarə edir, özü də sürücüdən yaxşı. Sürücünün sükanı yanında bərkidilmiş əl boyda kompüterdə marşrutun bütün xəritəsi göstərilir. Həmin xəritədə marşrutdakı bütün döngələr, körpülər, keçidlər, yolun vəziyyəti və s. tam dəqiqliyi ilə verilir. Beləliklə, ömründə birinci dəfə bu marşrut üzrə işləyən sürücü avtobusu arxain idarə edir. Sürücü kiçik səhvə belə yol verdikdə, kompüter dilə gəlib bu səhvi düzəldir. Lütfizadənin bu kəşfi gələcək yüzilliklərdə də əhəmiyyətini itirməyəcək. Elə buna görə də Lütfizadə gələcək yüzilliklərdə də dünyanın ən məşhur alimi olaraq qalacaq.
Lütfüzadə xalqımızın Nəsrəddin Tusidən sonra dünya elminə bəxş etdiyi ən böyük alimdir. O, ikiyə bölünmüş vətənimizin, otaylı-butaylı xalqımızın dahi oğludur. Lütfüzadənin elmi kəşflərinə həsr edilmiş çoxlu beynəlxalq konfranslar keçirilmişdir. Belə konfransların fəxri sədri adətən onun özü olur. Bu cür konfranslarda dünyanın ən məşhur alimləri məruzə ilə çıxış edirlər. Lütfüzadə bütün konfranslarda azərbaycanlı alimləri çıxışa dəvət edir, yaxud digər türk alimlərinə söz verir. Beləliklə, o türk xalqlarının alimlərini qiymətləndirir, onları dünyaya tanıdır. Lütfüzadə dünya şöhrətli alimdir. Dünyanın ən məşhur alimləri adlarını əbədləşdirən bir və ya iki kəşf etmişlər. Lütfüzadənin isə beş belə kəşfi vardır. O adı tarixə əbədi həkk olunan alimlərdəndir. Ona Amerika Birləşmiş Ştatlarında Kaliforniya Universitetinin ömürlük fəxri professor adı verilmişdir. Bu, dünya alimlərindən yalnız 1-2 nəfərə nəsib olmuşdur. Azərbaycan alimləri Lütfüzadənin adını daşıyan Beynəlxalq Müasir Elmlər Akademiyası yaratmışlar. Анара Салаева представляет. Ваш ключ к вашему успеху, вашему самообразованию. Аудио, учебники. Уважаемые зрители, если вам нравятся наши видеоуроки, то ставьте лайк и подписывайтесь на наш канал.